Selamünaleyküm, hörmətli dostlar. Deməli, mən Ucar rayonunun Çiğni kəndindəyim. Burada məscidin 2007-ci ildə xeyriyyəçi, Allah ondan razı olsun, Hacı Ağa Mirzə oğlu Əhmədov tikibdir. Ağa Mirzə Qulam oğlu tərəfindən inşa edilibdir. Deməli, xeyriyyətçidir. Allah ona rəhmət eləsin. Allah ona razı olsun. Deməli, bu boyda məscid tikibdir. Məscidin böyüklüyü görsənir belə bu qədər. Deməli, yol çəkibdir. Məscidin ərazisi də böyükdür. Böyük ərazisi var. Məscidin içi, başı, minarəsinin gözəlliyinə baxın. Heç Bakıda olan məscidlərdən heç geri qalan şey deyil. Deməli, məscidin ərazisi də oralar. O ağaçlıqsa, hamısı xeyriyyətçinin öz ərazisində tikilibdir məscid. Burada indi məscidin çölə çıxacağım. Mən bu gün 6-cı gündə gəlmişəm Zərdabın Çiğni kəndinə. Salam qardaş oğlu, nətərsən? Deməli, bura Çiğni kəndinin məscidin həyətidir. Bu da hansı şəkil var orada? Bu da Çiğni kəndinin, bu da şəhidlərimizin. Bu Razim sənin sinif yoldaşın olar bu oğlan. Hüseynov Firavan. Allah bütün şəhidlərimizdən rəhmət eləsin. Allah onların yolunu, əsl kişi yol olduğunu bizim ağlımıza salsın. Bu məscidi tikən Allah onlar rəhmət eləsin. Hansı kişidir? Budur. Bu öyrədirəm ki, bax elə millət görsün ki, deməli Azərbaycanın hər bir yerində belə bir haqqında da yəqin bu qəzetdə də var. Böyle bir şey böyüdürüm ki, sabah kimse de istese okumak okuyabilsin. Azərbaycanda bundan da varlı kişiler var. Bu kişinin sübhətdə zaten o karvan bazar bu kişinindir. Neçə dəfələrlə bunu yandırırlar bazarını. Demek bu ışıklar görsənir, bu deyil ışık sorbaları. Kənd buradan gəlir, bu tərəfdən gəlir, belə gəlir. Yani axıra qədər gedir. O bayraq görürsünüz, bu deyil görürsənir bayraq. Orada parkdır, yani qıraqdan gəlsin parkdır, bu məscidin arxa tərəfində. O parkı kişi saldırıbdır. Allah ondan razı olsun. Məscidin içində hər il Qurban bayramında dəfələrlə şahid olmuşuq. Nə qədər heyvanlar kəsir. Kişi indi dünyasını dəyişib, amma evlatları durur da. Evlatları gəlib bu qurban kəsirlər, kənd səbatına paylayırlar, məhərrəmlikdə ehsanlar verirlər. Yəni nədir? Bundan, bu kişilərdə varlı kişilər var, amma onlar kişi deyirlər, çünki ancaq öz altlarına doldururlar. Ağsaqqal özünü Hacı Zeynal Abdül Tağıyev kimin, xeyriyyəçi kimin göstəribdir. Bu kənd cəmaatı hamısı da, yəni neçə dəfələrlə mən soruşmuşam, ancaq və ancaq bu kişinin xeyriyyəçiliyindən danışırlar. Bu boyda məscidi öz cibindən tikmək elə belə şey deyil. Elə belə şey deyil, məscid tikəsən, məscidin yanında hər bir şey lazım olan şeylər. Bu boyda park salıbdır, kəndin cəmaatı kim istəyir istifadə edə bilir. Yəni elə belə deyil, hamısı... Ha, indi gedib məktəbi də çəkəcəyik görə. Kitabxana. Deməli, bələdiyyə binası. Sağ olsun. Allah ondan razı olsun. Bax kitabxana. Xəstəxana, yəni tibb məntəqəsi. Poç tikibdi kişi. Ha, o deyir görürsüz. Bunlar hamısı kişinin özünün ərazisindədir, tikilənirlər. Öz ərazisində tikir. Yəni kimdənsə ərazi almır ki, bu ərazini ver mənə, mən burada nəsə tikim. Ha, yəni bu cür insanlar hələ də var da, deməli. Deməli, bu Çiğni kəndinin parkıdır. Parkın böyüklüyünü görsəniz, ağaçlar, stullar, skamekalar, bayrağın gözəlliyinə baxın, dalğalanır. Təkcə bu bayrağı Türkiyədən gətirib özə. Yəni, elə belə şey deyil. Burada, yəni, istirahət edəməcəyin hər bir şey var. Və dönək bu tərəfə və təhsil üçün bu boyda məktəb tikibdir. Bax, məktəbin böyüklüyünü görürsünüz. 2 mərtəbəli böyük bir məktəb tikibdir. Bu stolbaları da görürsünüz yəqin ki, işıq stolbaları. Kəndin o başından, yəni o tərəfdən başlayır, axıra qədər belə gedir işıq stolbaları. Gecə də mən orada gördüm, qəşəndə işləyirdi, yəni işıqlar yanırdı. Bakıda heç belə yoxdur. Niyə? Çünki kişi... Salam Ölkü Asaqqa, necəsiniz, nə var, nə yox? Bunu kəndinizi qoyacağım YouTube-a görsünlər ki, bu kənddən xeyriyyətçi insan çıxıbdır. Allah ona rəhmət eləsin. Bu da Çiğni kəndinin orta məktəbidir.
həyət kafelmi etlakta zadda belə 2 mərtəbəli kəndə polunu bəs eləyir. Gözəl, ağlaydı, belə gözəllik. Yəni mən baxıram adam vəzə xalışı. İnsan var ki, pulu yığır altına ancaq xəştəsin, yesin, dağıtsın, neynəsin, amma bu neynəyir? Pul xəştəyibdir, kəndisi. Burada onun öz öncə yeri olubdur. Köhnə bir məktəb vardı o tərəfdə, o tərəfdə bir məktəb vardı, mən onu görmüşdüm. O məktəbi də dağıtdılar və burada da böyük bir məktəb tikdilər. İdman stadionu zədə o tərəfdə var, ağaçlar, zatlar gözəl. Yəni, əsas nədir? Əsas odur ki, kişi pul xəştəyib də, bura öz zibindən xəştəyib hamısını. Azərbaycan Respublikası Təhsil Naziri Ucar rayonu təhsil şöbəsi Çiyini kəndi, tam orta məktəbi. Gördünüz? Yəni bu kişi hamısı Azərbaycan bayrağı, cim, cərbi, zədək, hamısı qaqpalıcının hər şey yerində. Burada çinardır, Gəncə çinarı, maşallah. O vüqarla dalğalanan da bayrağı da görürsünüz də hündürlüyünü. Hamısı da kişinin özü əziyyət çəkibdir. Hamısı, hər birisi üçün özü dizaynı veribdir, neyinibdir. O, bir də deyirəm, o Sumqayı körünə dəfələrlə yandırılan o bazar var ya, kərvan bazardır, nədir? Onun yiyəsidir. Mən ucarı döyürəm. Sadəcə dostumuzla oraya gəlmişəm, dostum yanına. Dəfələrlə məsciddə namaz qılmışam. Və qəbirsanlığa gedən yolda qabaqdan gedirlər. Həm deyə burada, parkın yanından burdan qəbirsanlığa gedən yol o tərəfdə. Kişinin özü də dəfn olunur, hə burada? Hə, asfalt çəkilib, mən gəlmişəm bir dəfə, iki dəfə getmişəm, görmüşəm asfalt çəkilib. Hə, demək, kişi özü üçün yığmıb da, yəni pul yığmıb da. O ancaq sizin üçün işləyibdir. Ki bu sizin uşaqlarınız yesin burada oxusundan, Allah razı olsun ondan, Allah onu rəhmət eləsin. Abi, Allah rəhmət eləsin.